Lənkəran Dövlət Universitetinin proyektoru Kamran Kazımovun oğlu baş leytenant Vüsal Kazımov şəhid olub. Lənkəranın yuxarı nüvədi kənd sakini olan Vüsal sonuncu dəfə oktyabrın 26-sında evlə danışınmış. Ailəsinə verilən məlumata görə o son dəfə daşaltı və Şuşa əməliyyatlarında iştirak edib. Ailəsi uzun müddət idi onu axtarırdı və bugün Vüsalın şəhid olduğu açıqlanıb. Məlumata görə şəhidin nəşi tapılıb. Allah rəhmət eləsin.